keyfiyyətində əblə birləşdiyi, zərflik və füsünkarlığın vəhdət təşkil etdiyi bir brend Nargiz Mirza. Zövqlü geyimi hər zaman dəbdədir. Dəbin özü olan Nargiz Mirza brendi sizin zövqünüzə oxşayacaq. Mükəmməl tikişin, individual qəliblərin, fərqliliklərlə dolu dizayn işinin vəhdətdə olması bizim əsas devizimizdir. Fərqlilik axtarışında olan, zövqlü geyinməyi bacaran və seçilməyi sevən xanımlar üçün tək ünvandır. Məqsədlərimiz və uğurlarımız sizlərin arzu və istəklərinizi zövqlü fantaziyalarımız ilə reallaşdırmaqdır. Zövqün və dəbin tək ünvanı olan Nargiz Mirza brendi artıq 2 ildir ki, xidmətinizdədir.